getdi aş pişirmişdilər. Deyir, hamamdan götdüm o başımıza su tökən ləyəni, doldurdum aşına, dedim da fəqirdir da qoy verim qapıda içsin. Deyir, gecə yatdım, dədəmi yuxuda gördüm. Dedi, aşın xoşməz idi, amma evi hamam qabında gətdim, verdim mənə. İndi niyə dədəmizi yuxuda görmürük? Niyə dədəmizi yuxumuzda görmürük? Ehsanımız qəbul oldu. Çünki ehsanı dədiyə görə verməyibsən ki. Veribsən ki, beş nəfər gələ görə qəribə bunun təşkilat sahabıdır. Buyurur, və yut'imunə təamə alə hubbihi miskinən və yətimən və əsirə. Baba deyir, çağır mu adamı ki, qarnının çərblərin əritməyə xatır rejimdədir. Kababına nə oynayır? Vay, bunun da çərbisi yuxarıdır. Yiyənmərəm, qardaş, göt apar. Çağır kasıbı. İki əl də borc alsın, yıxılsın süfrənin üstünə, onu yesin, desin, Allah dədüvə rəhmət elə. Eləməsə cəmənə nə deyirsən?